bir insan, evin, ailenin güzaranı, necə deyirlər gündəlik, ruzisi çörəklə başlayır. Mayasını çörəklə tutur. Tarixən Azərbaycanda çörək bişirmə əsasən ocaqlarda, gil və saclarda, təndirlərdə olur. Çörək bişirmənin əsasını təşkil edən təndirlər və təndir çörək bişirmə qaydası barədə ətraflı məlumatı almaq üçün bugün yolumu Gəncə şəhərində yerləşən və yenicə fəaliyyətə başlayan Xarı Bülbül Qarabağ təndirindən saldım. Burada təndir çörəyini hazırlayan Natiqə Quliyeva ilə həm söhbət oldum. Onunla söhbətimizi elə təndir başında, təzə çörəyin ətrafa yayılan ətrinin təsir altında qurduq. Natiqə xanım dedi ki, adətən əl ilə kündəni yayıb, lazımı formaya salır, üzərinə küncüt, ayran, yumurta, qatıq və ya süd vuraraq təndirə yapırlar. Sonda isə təndir çörəyinin üzərinə Xarı Bülbül logosu vururlar. İki növbədə xəmirimizi hazırlayırıq, onun qurum maya ilə. Xəmirimiz başa gələndən sonra kündəyə vururuq. Kündə də gəlir. Sonra yumurtayla üzünü yağlayırıq, yapırıq. Məkana daxil olduğum andan Xarı Bülbül Qarabağ təndiri adı da xüsusi diqqətimi çəkdi. Məkan sahibi ilə söhbətimiz zamanı bildirdi ki, ən böyük arzusu məhz belə bir məkanın ərsəyə gəlməsi olub. Torpaqlarımız işğaldan azad olunduğu, Şuşa öz sahiblərinə qovuşduğu gün bu məkan Gəncə şəhərində fəaliyyətə başladı. Təzə çörək qədər xoş, iştahı açan, ətri və dadı gözəl olan başqa bir nimət təsəvvür etmək çətindir. Ona görə də el arasında deyirlər ki, təzə çörək çıxdı təndirdən, minnəti yox pendirdən. Burada ən diqqət çəkən məqam isə məkanın daxilində milli adət-ənənəmizi əks etdirən musiqi alətləri, qədim suvenirlər və tarixi xalçalar oldu. Məkan sahibinin sözlərinə görə çörəyi təndirdə bişirmək qədim adət-ənənələrimizdəndir. İndiki dövrdə çörək bişirmə sahəsində müxtəlif texnologiyalardan istifadə olunsa da, əcdadlarımızdan qalan təndirə çörək yapma ənənəsi bugün də yaşamaqdadır. Bəli, bugün Xarı Bülbül Qarabağ təndirində olduq. Sonda isə demək istərdim ki, zəmillərdən toplanan hər bir dənin qədrini bilən xalqımız üçün çörək müqəddəsdir, çörək həyatdır. Ona görə də çörəyin adını üstün tutmaq hər birimizin vətəndaşlıq borcudur.